Salam, her vaxtınız xeyir olsun. Yeni bir həyət evimiz çıxıb satışa. Aa, görürsünüzmü? 2 mərtəbəli. 2 mərtəbəli 4 otaqlı. Girdik biz evə. Aa, gördüyünüz kimi. Ev tam təmirlidir. Xırdalan şəhərində Xəzinə Şallıq evinə yaxın bir ərazidədir. Astanovkaya yaxındır. Görürsünüzmü? 130 kvadratdır ev. Bir sotda tikilib. Bu da mətbəxidir. Normaldır mətbəxi. Yəni, baləcə deyil. Normaldır. Bu hamam tualetdir. Hər etajda hamam tualet var. Yenə zalı göstərirəm. Deməli, birinci mərtəbədə yerləşir bir zal, bir mətbəx, bir hamam tualet. İkinci mərtəbədə də hamam tualet var. İkinci mərtəbədə 3 dənə yataq otağı var. 3 dənə yataq otağı var. Ev qupcaqlıdır. Görürsünüz mü? Ev qupcaqlıdır. Gördüyünüz kimi tam təmirlidir. Baxırsınız. Otaqlar normaldır. Normal ölçülərdədir. Yəni, balaca ölçü deyil. Normaldır. Ev ümumi 130 kvadratdır. Yəni, təşəkkür edirəm. Hər etajda hamam tualet var. Gördüyünüz kimi. Burada yenə təkrar göstərirəm. Öbürsü yataq otağıdır. Xırdalan şəhərində yerləşir. Qupcalıdır. Hər etajda da hamam tualet var. Dayanacağı yaxındır. Yaxın bir ərazidə yerləşir. Elə həyatı elə də böyük deyil. Amma normal, yəni maşın girəcək qədər həyəti var. Görürsünüz mü? Yenə təşəkkür edirəm. Ev qupcalıdır. Xırdalan şəhərində yerləşir. Qiyməti 54 min manatdır.